Yaşat Fondunun təşəbbüsü ilə ölkəmizə gələn İsrailli həkimlər tərəfindən qazilərimizin müayinə və müalicəsi davam edir. Onlar artıq bir qazimizə İsrailli donordan transplantasiya edilmiş göz bəbəyi köçürüb. 5 gün ərzində İsrail'den gələn həkimlər 132 vətən müharibəsi qazisini müayinə ediblər. Onlardan 22-si artıq əməliyyat olunub, 28-nə protez göz taxılıb. Digərlərinin əməliyyatı isə növbəti günlərdə baş tutacaq. Şuşa şəhərində yaralanmışam, göz və üz nayamda. Yaşat Fonu rəhbərliyi altında İsrail'den gələn həkimlər dün əməliyyat keçirmişəm. Hər şey yaxşıdır. Mən tər-tər Ağdərə istiqamətində vuruşmuşam, kəşfiyyatda. Döyüşlər keçirmişik. Dünənləri gözümlə əməliyyat olmuşam. Vətən müharibəsi iştirakçısı Arif Hacıyev müharibə zamanı aldığı zədədən huşunu itirib. Eyni zamanda bir gözündən yaralanıb. Bu səbəbdən də ona 3 qat prosedur əməliyyatı həyata keçirilib. Gözünün içərisinə okulyar linza yerləşdirilib və İsrailli donordan transplantasiya edilən göz bəbəyi köçürülüb. Əməliyyatım uğurlu keçdi. Hər bir şeydən razıyam. İnşallah hal-hazırda görmə faizim 20%-dir. Amma zamanın daha da inşallah yaxşılaşacaq. Tam sarğı hələ bir müddət, müəyyən müddət qorunma var indi, işıq suasından qorunmaq eləmək. İndi müəyyən bir zaman sonra, bir həftə, iki həftə tam sarğılar açılacaq inşallah. Həkim İrşay Falikin sözlərinə görə qazilər üçün gətiriləcək protezlərin sayı yenidən artırılacaq. İndiyədək 40 nəfərə kosmetik protez qoyulub. Qeyd edim ki, bunların sayı daha da artacaq. Çünki müraciətlər hələ də davam edir. Qeydiyyata alınan qazilərin də arasında elələri var ki, onlara da gələcəkdə kosmetik protez qoyulmalıdır. Qazilərin əməliyyatları hal-hazırda da davam edir. İsraildən 8 nəfərlik həkim heyəti vətən müharibəsində yaralanan qazilərin avtomoloji, cərrahi və tibbi müalicəsi məqsədi ilə humanitar yardım çərçivəsində Azərbaycana gəlib. Daha bir neçə qazi isə müalicə üçün Türkiyəyə göndəriləcək. Türkiyədən bir qrup həkim heyəti ölkəmizə dəvət olunmuşdu. Onlar da burada təxminən 150-dən artıq qazimizi ümumi müayinə ediblər. Növbəti qazilərimizdən Türkiyə Respublikasına yola salınanlar nəzərdə tutulub. Bugünə qədər Türkiyəyə müalicə üçün 20-dən çox qazi göndərilib və onların müalicəsi nəzarətdə saxlanılır. Əkbər Əlizadə, Əjdər İbrahimov, Aygün Tapdıqqızı, ATV Xəbər.